Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tanınmış jurnalist Türkan Məmmədlinin həyat yoldaşı, iş adamı Orxan Məmmədlinin intiharı ilə bağlı bəzi məqamlar bəlli olub. Oxu24.com xəbər verir ki, Oxu azın əldə etdiyi məlumata görə Orxan Məmmədlinin borc səbəbindən intihar etdiyi iddia olunur. Belə ki, o intihar etməmişdən öncə məktub yazıb. Məktubda kimə nə qədər borcu olduğunu qeyd edib. Haqqınızı həlal edin. Mən bu dünyadan gedirəm. Ölümümdə heç kəsi günahlandırmayın. Məktubda qeyd olunub. Əldə etdiyimiz məlumata görə son vaxtlar daha çox ofisdə vaxt keçirir, evə getmirmiş. Dünən heç bir işçisi işə getməyib. Orxan Məmmədli özünü ofisdə asıb. Qeyd edək ki, mərhum Orxan Məmmədli Su İstehlakçıları Birliyinin sədri Dövlətxan Məmmədovun oğludur. Mərhumun iki az yaşlı övladı var. Allah rəhmət eləsin.